Salam, hər vaxtınız xeyir olsun hörmətli müəllimlər, tələbələr. Bu gün mən sizə sürət məsələlərinin başa salacağam. Bugünkü sürət məsələlərimizdə biz qarşı-qarşı və əks istiqamətdə sürət məsələlərinə baxacağıq. Və bu növ sürət məsələləri iki yerə bölünür. E, burada əsas vacib məsələ maşınların hansı vaxtda hərəkətə başlamasıdır. Biz bu gün sizinlə eyni vaxtda hərəkətə çıxan maşınlar haqqında danışacağıq. Yəni iki məntəqədə maşınlar hərəkətə başlayır və ya qarşı-qarşıya və yaxud da əks istiqamətə bu e, onların hərəkət vaxtları isə eyni zamanda başlayır. Yəni bir məntəqədən maşın deyək ki, e, saat 9:00-da yola düşürsə, digər məntəqədən də yola düşən maşın həmin vaxtda, yəni saat 9:00-da yola düşməlidir. E, Belə tip məsələlər olur, eyni vaxtda yola çıxan maşınlar məsələsi və qarşı-qarşıya və əks istiqamətdə sürət məsələlərinin bir növüdür. İndi biz Ələzoğlu məsələlərinə baxacağıq bu gün sizinlə. Birinci sualımıza baxaq. Aralarındakı məsafə 78 kilometr olan iki məntəqədən eyni zamanda qarşı-qarşıya iki velosipedçi yola düşdü və 2 saat sonra onlar arasında 10 kilometr məsafə qaldı. Velosipedçilərdən birinin sürəti 11 km/saat olarsa, digərinin sürətini tapın. Ə, e, belə tip məsələləri yaxşı olar ki, sxem vasitəsilə həll edəsiz. Sxem vasitəsilə həll edəndə çox rahat şəkildə məsələnin şərtini verilənləri görmək mümkündür. 2 dənə məntəqə çəkirik, A və B məntəqəsi. Bu məntəqələrdən 2 dənə e, velosipedçi qarşı-qarşıya hərəkətə başlayır. Velosipedçilərin biri deyək ki A məntəqəsindən digər B məntəqəsindən qarşı-qarşı hərəkətə başlayır. A məntəqəsindən hərəkət edən velosipedçinin sürəti 81 km/saat. Bizdən e, digər velosipedçinin, yəni B məntəqəsindən A-ya doğru hərəkət edən velosipedçinin sürətini soruşur. Bunun da sürətini biz bilmirik, ona görə x ilə işarə edirik. Və deyir ki, bu velosipedçilər 2 saatdan sonra aralarında 12 km məsafə qalır. Bir də bizə verilir ki, A və B məntəqələri arasındakı məsafə 78 km-dir qarşı-qarşıya hərəkətdə bizim bilmək vacib olduğumuz əsas qayda budur ki, hərəkətdə olan hər iki nəqliyyat vasitəsinin sürətini e, getdikləri zaman müddətinə vururuq və e, həmin nəticələri toplayırıq. Əgər onlar arasında həmin zaman müddətindən sonra məsafə qalıbsa, həmin məsafəyə də onların e, getdikləri yolun cəmini əlavə edirik və Həmin olcən bərabər olur A və B məntəqələri arasındakı məsafə. İndi e, A məntəqəsinə hərəkət edən versivetin sürəti 11 km/saatdır. B məntəqəsindən hərəkət edən versivetin sürəti x-dir. İndi bunların hər ikisinin sürətlərini cəmləyirik və vururuq 2-yə. Çünki bunlar 2 saat yolda olub, hər biri eyni vaxtda yola düşüblər. 2 saat hər biri yolda olub, ona görə bu lan sürətlərin cəmi 2-yə vurduq. Üzərinə isə 2 saatdan sonra bunlar arasında 10 kilometr məsafə qalır. Üzərinə də onu əlavə edirik. Bərabər bərabər olur A və B məntəqələri arasındakı məsafə, yəni 78 kilometr. İndi tənliyimizi həll eləyək. 11 üstə qələ x vurulsun 2 üstə qələ 10 bərabərdir 78. Buradan alınır 11 üstə qələ x bərabərdir 68 bölük 2 edir 34. Buradan da x-i tapsaq x bərabərdir 23 kilometr bölək saat. Deməli B məntəqəsindən hərəkətdə olan velosipedçinin sürəti 23 kilometr bölək saatdır. Düzgün cavabımız 23 kilometr bölək saat. İkinci sualımız: İki məntəqa arasındakı məsafə 77 kilometrdir. Bu məntəqələrdən eyni zamanda qarşı-qarşıya iki velosipedçi hərəkətə başladı və 3 saat sonra onlar arasında məsafə 2 kilometr oldu. Velosipedçilərdən birinin sürəti 10 kilometr bölək saat olarsa, digərinin sürətini tapın. Yenə eyni tipli bir məsələdir. İki məntəqədən e, bir-birinə qarşı olan velosipedçilər hərəkətə başlayır. E, bir məntəqədən hərəkət edən velosipedçinin sürəti verilib, 12 km/saatdır. Digərinin sürətini soruşur. Bunu da bilmirik, yazaq x ilə. Və deyir ki, bu məntəqələr arasında məsafə 77 kilometrdir, yazdıq. Və 3 saat sonra onlar arasında 2 kilometr məsafə qalıb. Yenə az öncə qeyd elədiyim kimi qaydamıza görə bu velosipedçilərin hər birinin sürətlərini topluyuruq, vururuq onların getdikləri zaman müddətinə. Hər ikisi eyni vaxtda hərəkət edib deyim, ona görə bunların sürətlərinin cəmliyi vururuq saata. Bunun sürəti 10 idi, bunun sürəti x idi, topladı 10 + x vurulsun 3 saat yolda olub hər biri. 3-ə. Və bunlar arasında 3 saatdan sonra 2 kilometr mə ara məsafəsi yaranıb. Həmin o ara məsafəsini də 10 üzərinə əlavə edirik, bərabər olur ümumi məntəqələr arasındakı məsafə. İndi <coughs> tənliyimizi həll edək. 10 + x * 3 = 77 - 2 çıxdı qaldı 75-ə. Burdan alınır 10 + x = 25-ə, x = 15 km/saat. Deməli, digər məntəqədən hərəkətdə olan velosipedçinin sürəti 15 km/saatdır. Düzgün cavabımız 15 km/saat. 3-cü sualımız. Zəhra və Fidan eyni vaxtda evlərindən çıxaraq qarşı-qarşıya hərəkət etməyə başladılar. Zəhra 62 metr bölək dəqiqə sürətlə hərəkət edərək görüşənə qədər 310 metr yol getdi. Bəs 50 metr bölək dəqiqə sürətlə hərəkət edən Fidan görüşənə qədər neçə metr yol getdi? İndi onu tapaq. Deməli, Zəhra öz evlərindən Fidan günəvinə tərəf hərəkət edir. Fidan isə öz evlərindən Zəhra günəvlər tərəfə hərəkət edir. Bizə verilib ki, Zəhranın sürəti 62 metr bölək dəqiqədir. Demək ki, bax bu gördüyünüz yer bunların görüşmə məntəqəsi olsun. Yəni Zəhra Fidanəyə qarşı, Fidan da Zəhrəyə qarşı hərəkət ediblər. Zəhrranın sürəti 62 metr bölək dəqiqədir və görüşənə qədər o 310 metr yol gedib. Və bir də məsələnin şərtində deyir ki, bunlar eyni vaxtda hərəkətə başlayıblar. Yəni eyni vaxtda hərəkətə başlayıblarsa, Zəhra görüşənə qədər neçə dəqiqə yol gedibsə, Fidan da həmin o dəqiqəyə qədər yol getməəlidir. Bu o anlama gəlir, çünki eyni vaxtda hərəkətdə olublar. Ona görə biz görüşmə müddətini əvvəlcə tapırıq. Zəhra görüş məntəqəsinə qədər 62 metr bölək dəqiqə sürətlə 310 metr yol gedibsə nə qədə müddət yolda olub? 310 metrlik bölük 62 metr bölək dəqiqəyə eləyir 5 dəqiqə. Deməli Zəhra görüşmə məntəqəsinə qədər 5 dəqiqə yolda olub. Zəhra 5 dəqiqə yolda olubsa görüş məntəqəsinə görə onda Fidan da 5 dəqiqə yolda olacaqlar. Çünki hər ikisi eyni vaxtda hərəkətə başlayıblar. Fidanın sürəti 50 metr bölək dəqiqədir. 5 dəqiqə bu yolda olubsa, onda onun getdiyi yol nə qədər olacaq? 50 vurulsun 5. Eləcək 250 metr. Bizə də soruşulur ki, Fidan görüşə qədər, görüş məntəqəsinə qədər nə qədər yol gedə? Tapdıq 250 metr. Düzgün cavabımız 3-cü sual A variantı. 4-cü sualımız Əli evdən məktəbə, onunla eyni zamanda Zəhra isə məktəbdən evə yollandı. Əli 3 dəqiqəyə 220 metr, Zəhra 2 dəqiqəyə 105 metr yol gedir. 6 dəqiqə sonra onlar arasında 10 metr məsafə yaranarsa, ev ilə məktəb arasındakı məsafəni tapın. İndi sxemimizə baxaq. E, deyək ki, bura bizim evdir, bura məktəbdir. Evdən Əli məktəbə doğru hərəkət edir, Zəhra isə məktəbdən evə doğru hərəkət edir və deyir ki, 6 dəqiqə sonra bular arasında 10 metr məsafə yaranır. İndi bu məsələni həll etmək üçün biz burada tənasübdən istifadə edəcəyik. Əslində tənasübsüz də həll etmək olar, amma daha rahat olar ki, tənasüb quraq. Çünki bizə deyir ki, Əli 3 dəqiqədə 220 metr yol gedir. Ona görə biz Əlinin sürətini tapıb vurmalıyıq 6 dəqiqəyə. Çünki bu görüşə qədər 6 dəqiqə yol gedib. Sonra Zəhrənin sürətini verib bizə 2 dəqiqədə 105 metr yol gedib. Zəhran da sürətini tapmaq üçün 105-i 2-yə bölməliyik. Burada bölmələr bir az ə, tam alınır deyib, tam və kəsr alınacaq deyib. Ona görə rahat olar ki, biz tənasüb qura. Əli 3 dəqiqəyə 220 metr yol gedirsə, bu 6 dəqiqəyə nə qədər yol gedər? 3 dəqiqə 220 metr, 6 dəqiqə x metr. Tənasüb bura. Burdan da x bərabər olacaq 220 vurulsun 6 bölünsün 3. Eləyəcək 440 metr. Deməli, Əli 6 dəqiqəyə qədər 440 metr yol getdi. Amma ikinci üsulla tapsaydıq, biz 220-ni bölərdik 3-ə, bunun sürətini tapardıq. O da tam və kəsr ilə alınır. Sonra həmin o tapdığımız cavabı da 6-ya vuracaqdı. O biraz hesablamamız çətin olar. Ona görə biz elə ən rahatı tənassuq qurduq. Tapdıq ki, Əli görüşənə qədər 440 metr yol gedir. İndi Zəhrəyə baxaq. Zəhra 2 dəqiqəyə 105 metr yol gedir. Zəhra da eyni vaxtda yola düşüb və e, eyni 6 dəqiqə e, vaxt müddətində hərəkət edir. Onda 2 dəqiqə 105 metrdirsə, 6 dəqiqə bu nə qədər yol gedir? Onu hesablayaq. Yenə tənasüb quraq. X = 105 * 6 / 2. Bu deyir 315 metr. Deməli, bunların ikisinin getdikləri yolun cəmini toplayırıq. Yolların cəmliyirik. 440 metr əli getmişdir. 315 metrdə e, Zəhra getmişdir. İkisinin bir yerdə cəmlədi 755 metr. Bəs evlə məktəb arasındakı yolun nə qədər? Onlar arasında 6 dəqiqədən sonra 10 metr də aralıq məsafəsi yalışmışdır. Ona görə onların getdikləri yolun cəminin üzərinə həmin aralıq məsafəsini də əlavə edirik və tapırıq evdən məktəbə qədər olan yolu. 755 metr. Onların getdikləri yolun cəmi idi. 10 metr də ara məsafəsi cəmlədik 765 metr. Düzgün cavabımız eləyib C variantı. 5-ci sualımız: iki məntəqədən eyni zamanda qarşı-qarşıya iki motosikletçi yola düşdü və 6 saatdan sonra görüşdülər. Məntəqələr arasındakı məsafə 474 km və birinci motosikletçinin sürəti 42 km/saat olarsa, görüşənə qədər hər motosikletçi nə qədər yol getmişdir? Deməli, iki dama təskreti qarşı-qarşı hərəkət eləyir. Birinin sürəti 42 km/saatdır, digərinin sürətini biz bilmirik. Onu da işarə ilə x-la. Və bunlar 6 saatdan sonra görüşüblər. Və məntəqələr arasındakı məsafəni də verib bizə 474 km. İndi qaydamıza əsasən qarşı-qarşı e, hərəkətdə bunların sürətlərini cəmləyirik, vururuq onların görüşmə müddətinə, bərabər olur ümumi yola. 42 km/saat bunun sürətidir. X kilometr bölünsə saatda bilmirik. Bunun sürətini şərh eləmişik. İndi bunların sürətlərinin cəmliyidir. 42 + X vurulsun 6-ya bərabərdir 474-ə. İndi buradan alınır 42 + X = 474 / 6 = 79. Buradan da X = 37. -də. Deməli bu motosikletçinin sürəti 42-dir, bu motosikletçinin sürəti də oldu 37. -də. Hər biri 6 saat yolda olubsa, hər biri nə qədər yol gedib onu hesablayırıq. Bu Mataskilitsin sürəti 42 idi, vuruluq 6-ya eləyir 252 kilometr. Digərinin sürətini tapdıq, 37 idi, 6 saatda bu yolda olubsa elə 222 kilometr. İndi bunların hər ikisini toplasaq bizə bu 474 kilometri verəcək. Deməli, hər biri nə qədər yolda olub? 252 kilometr və 222 kilometr. 6-cı sualımız, aralarındakı məsafə 60 kilometr olan iki məntəqədən eyni zamanda qarşı-qarşıya Sürətlər fərqi 3 kilometr/saat olan 2 velosipedçi yola çıxdı və 2 saat sonra onlar arasındakı məsafə 6 kilometr oldu. Sürəti az olan velosipedçi bu məsafəni neçə saatda gedə bilər? İndi bir dənə yer sxemi çəkirik. 2 məntiqədə qarşı-qarşıya 2 dənə velosipedçi hərəkətə başlayır. Bu velosipedçilərin sürətlər fərqi 3 kilometr/saatdır. Onda heç birinin sürətini bilmədiyimizə görə birinin sürəti olsun x, digərinin sürəti olacaq x+3. Bunlar 2 saat yolda olublar. Ara məsafəsini də verib 6 kilometr. Ümumi məntəqəlarasındakı məsafədə 60 kilometrdir. İndi qaydamıza görə qarşı-qarşı hərəkətdə bunların sürətlərini cəmləyirik, vururuq 2 saat yolda olublar, 2 saat üzərinə gəlsin onların ara məsafəsi bərabərdir ümumi yola. Bu Əvvəl sürətimiz 2 saat yolda olubsa 2 vrosun x+3 kilometr yol gedib. Bu x kilometr bölək saat sürətinə 2 saat yolda olubsa x vrosun 2 kilometr yol gedib. Üzərinə gəlsin. Ara məsafəsi 6 bərabər 60-a. İndi tənliyimizi həll eləyək. 2x + 6 = 2x + 6 60 x bərabərdir 60-a. Burdan 4x = 48-ə, x, x = 12 kilometr bölək saat. Deməli bunun sürəti oldu 12 kilometr bölək saat. Digərinin sürəti isə bundan 3 kilometr bölünsə saat çoxdursa 15 kilometr bölünsə saatdır. Bizə soruşucu sürəti az olan velosipedçi bax bu məsafəni tək başına nə qədə vaxta gedə? 60 kilometr məsafəmizdir və həmin e, sürəti az olan velosipedçinin sürəti də 12 kilometr bölünsə saatdır. 60 on da bölərik 12-yə eləyək 5 saat. Deməli bu velosipedçi bu e, məsafəni ümumiyyə bax bu gördüyünüz məsafəni 5 saatda gedər. Cavabımız 5 saat. Növbəti sualımız: Ata və oğul uzunluğu 90 metr olan hovuzun əks tərəflərindən eyni vaxtda qarşı-qarşıya üzməyə başladılar. Atanın sürəti 18 metr bölək dəqiqə, oğlun sürəti 12 metr bölək dəqiqə olarsa, görüşənə qədər onların hər biri neçə metr üzmüşdür? Deməli, e, bu iki nəfər ata və oğul e, hovuzdan başlayırlar bir-birinə qarşı üzməyə, hərəkətə Atanın sürəti 18 metr bölək dəqiqədir. Oğlun sürəti 12 metr bölək dəqiqədir. Və o hovuz 90 metr uzunluğundadır. Deməli, onda bunların əvvəlcə biz görüşmə müddətini tapmalıyıq. Görək bunlar bir-birinə qarşı üzəndən sonra neçə dəqiqədən sonra görüşəllər. Qaydamıza görə bunların sürətlərinin cəmliyi vururuq görüşmə müddətinə bərabər olurdu ümumi yola. Yəni 18 üstə ilə 12 bulanın sürətlərini topladıq, vurduq. X dəqiqə sonra görüşüblər. X-a bərabər oldu 90-a. Buradan x-i tapaq. Yəni görüşmə zamanlarının 90-ı bölərək bulanın sürətlərinin cəminə. 18 + 12, 90-ı böldük bulara, elə də 3 dəqiqə. Deməli 3 dəqiqədən sonra bunlar görüşüblər. Ata görüşənə qədər 18 vrac 3. 54 metr yol gedib. Oğlun da sürəti 12-dir. Oğul da 12, 12 vrac 3. 36 metr yol gedib. Bizə də soruşulur ki, ata və oğul Nə qədər üzüblər? 54 metr ata, 36 metr oğul. Cavabımız belə eləyir. Növbəti sualımız: Böyük qardaş meşədən kəndə, onunla eyni vaxtda kiçik qardaş kənddən meşəyə velosipedlə yola düşür. Böyük qardaşın 6 kilometrə getdiyi müddət ərzində kiçik qardaş 4 kilometr məsafə gedə bilər. Görülür ki, böyük qardaş 9 kilometr məsafə getmişsə, kənddən meşəyə qədər olan məsafəni tapın. Baxın, e, kənddən meşiyə ola məsafəni soruşur bizdən. Kənddən kiçik qardaş hərəkət edir. E, meşədən kəndə doğru isə böyük qardaş hərəkət edir. Deyir ki, böyük qardaş e, 6 kilometr məsafəni getdiyi müddətdə e, kiçik qardaş da 4 kilometr yol gedir. Böyük qardaşın sürəti kiçik qardaşın sürətindən 1.5 dəfə çoxdur. Çünki bunun getdiyi yol 6 kilometrdir, bunun getdiyi yol 4 kilometrdir. Bu deməli 6 kilometr 4 kilometr bölsək 1.5 dəfə olur. Deməli bunun getdiyi yol, bunun getdiyi yoldan 1.5 dəfə çoxdusa, deməli bunun sürəti də bunun sürətindən 1.5 dəfə çox olacaq. Ki, e, sonra deyir ki, böyük qardaş meşədən kəndə doğru 9 kilometr yol gedib. Bu 9 kilometr yol gedibsə, dedi axı biz böyük qardaşın e, getdiyi yol kiçik qardaşın getdiyi yoldan 1.5 dəfə çox olacaq. Onda e, kiçik qardaşın getdiyi yoluna qəd olacaq. 1.5 dəfə az olacaq böyük qardaşın getdiyi yoldan. Yəni bunun getdiyi yolu x ilə işarələsək, x = 1.5 = 9-a. Buradan da x = 6 kilometr yol. Yəni kiçik qardaş 6 kilometr yol gedib. Ümumi kəhdən e, meşəyə qədər olan yol bunların görüşənə qədər getdikləri yolun cəminə bərabərdir. Kiçik qardaş görüşənə qədər 6 kilometr yol gedib, böyük qardaş 9 kilometr. Onda evdən meşəyə qədər olan ümumi yol 6 + 9. 15 kilometr yol eləyir. Cavabımız 15 kilometr. 9-cu sualımız. İki məntəqədən eyni zamanda qarşı-qarşıya atlı və piyada yola düşdü. Görüşənə qədər atlı 18 kilometr, piyada isə 8 kilometr yol getdi. Piyadanın sürəti 4 kilometr bölünsə saatdolsa atlının sürətini tapın. E, yenə iki məntəqədən qarşı-qarşıya atlı və piyada hərəkətdə olub. E, bu onların olsun görüş məntəqəsi. Atlı deyir ki, 18 kilometr görüşənə qədər yol gedib. Piyada isə görüşənə qədər 8 kilometr yol gedib. Atının sürətini verib bizə 4 km/saat. E düzürsün piyadanın atının sürətini soruşur, onu da bilmirik, yazaq x ilə. Atının sürəti x km/saatdolsun, piyadan sürətini verib bizə 4 km/saat. Piyada 8 km yol gedib. Onda piyadanın sürətini tapa bilərik, çünki piyadanın həm getdiyi yol verib, həm də sürətini verib. Onda tapa bilərik onun neçə saat yolda olduğunu. 8 km/4 km/saata elə 2 saat yolda olub. Piyada və atlı eyni vaxtda hərəkətə başlayıblarsa, deməli eyni saatda yolda olublar. Piyada tapdıq ki, 2 saat yolda olub. Onda atlı da 2 saat yolda olub. Atlı deməli 2 saatda 18 kilometr yol gedibsə, onun sürəti nə qədər olar? 18-i bölərik 2-yə, elə 9 kilometr/saat. Deməli atlının sürəti 9 kilometr/saat olub. Növbəti 10-cu sualımız Aralarındakı məsafə 6 kilometr, 600 metr olan iki məntəqədən eyni zamanda qarşı-qarşıya iki xizəy sürən çıxdı. Xizəyçilərdən birinin sürəti 4 metr/saniyə, digərinin sürəti isə 7 metr/saniyə idi. Onlar neçə dəqiqədən sonra görüşərlər? Birinci xizəyçinin sürəti olsun 4 metr/saniyə, V1 ilə yazaq. İkinci xizəyçinin sürəti olsun 7 metr/saniyə, V2 ilə yazaq. Onlar arasındakı məsafə də 6 kilometr 600 metrdir. Burda görürsüz, metrdən söhbət gedir. Ona görə 6 km 600 metr birbaşa metrə çevırdıq. Qarşı-qarşı hərəkətdə biz bilirik ki, bunların sürətlərini toplayırıq, vurur olar görüşmə müddətinə bərabər olur ümumi məsafəyə, gedilən yola isə. İndi onların görüşmə müddəti, e, deməli bu düsturdan T bərabər olacaq, ümumi yol bölünsün sürətlər cəmi. Ümumi yol 6600 bölük bulan sürətləri 4+7. Bu deyir 600 saniyə. 600 saniyədə eləyir 10 dəqiqə. Çünki soruşurduq ki bizə neçə dəqiqədən sonra görüşəllər. Eləyir 10 dəqiqədən sonra görüşə. Cavabımız eləyir C variantı. 11-ci sualımız: Aralarındakı məsafə 7 km olan 2 məntəqədən eyni zamanda əks istiqamətlərdə sürətləri 90 km/saat və 15 m/s olan iki maşın çıxdı. 2 saat sonra onlar arasında məsafə nə qədər olar? O burada bizə göstərişdə verib, deyr 15 metr bölünsəaniyəni kilometr bölünsəhadla əvəz edin. İndi biz onu əvəz edəcəyik. E, Deyək ki, bax e, bu A məntəqəsindən hərəkət edən maşının sürəti verilib bizə 90 kilometr bölünsəat. Bunun sürəti 15 metr bölünsəat. İndi bu 15 metr bölünsəaniyəni saniyə, biz çevirməliyik kilometr bölünsəhada. Bunu rahat həll etmək üçün ən gözəl variant tənasiq qurmaq landır. Yəni Bu maşın saniyədə 15 metr yol gedir. Yəni 1 saniyədə 15 metr. Biz tapmalıyıq ki, 1 saatda bu nə qədər yol gedir? 1 saatda olsun x. 1 saatda da burada saniyə olduğu üçün saatda saatda da saniyəyə çevirək. Eləyir 3600 saniyə. İndi tənasubu quraq. 15 vursun 3600. Eləyir 54000 metr. Yəni 54 kilometr. Deməli, bizim bu B məntəqəsindən Hərəkətdə olan maşının sürəti 15 m/s-əvəz nə oldu? 54 km/saat. Bunun sürəti isə 90 km/saatdır. Əks istiqamətdə bunların hər birinin getdikləri zamanda eynidir 2 saat. Görək indi hər biri nə qədər yol gedib. Və həmin yollar cəmlənir. Biz bilirik ki, qarşı-qarşıya və əks istiqamətdə e, hər bir maşının getdikləri yollar cəmlənir. 90 km/saat ilə 2 saat vurduq 2-yə Zənn edirəm, bunun sürətini də 15 m/s-ə çevirdik, 54 km/saatda. 54 də vururuq 2-yə, çünki bu da 2 saat yolda olub. Çünki eyni vaxtda hərəkətdə olublar. Və üzərinə gələcək bu lar arasındakı ara məsafəsini. Qaydamıza görə bərabərlik elir 295 km. Deməli, bunlar arasında 295 km ara məsafəsi yaranar. 2 saatdan sonra cavabımız eləyəcək 11-ci sual D variantı. 12-ci sualımız. Kənddən eyni zamanda əks istiqamətdə piyada və sürəti saatda 18 kilometr olan velosipedçi yola düşdü. Velosipedçi 36 kilometr gedən anda onlar arasında məsafə 44 kilometr idi. Piyada 1 saatda neçə kilometr yol gedər? Deməli, bir dənə e, görüşmə məntəqəsi qoyaq kənd. Və burdan əks istiqamətdə görürsüz 2 dənə e, piyada və velosipedçi hərəkətdə olublar. Velosipedçi bu istiqamətdə, deyək ki, piyadalar da bu istiqamətdə hərəkət ediblər. Bizə deyir ki, e, velosipedçinin sürəti 18 km/saat, amma piyadanın sürətini vermir. Bunu da yazaq x ilə. Velosipedçi 36 km gedən anda deyir. Deməli, velosipedçinin getdiyi yol da məlumdur, sürəti də məlumdur. Onda biz velosipedçinin neçə saat yolda olduğunu tapa bilərik. Gedilən yol 36-nı böləri sürətə, 18 km/saatə edirəm 2 saat. Deməli, bizim velosipedçimiz 2 saat yolda olub. Velosipedçi 2 saat yolda olubsa, o dəqiqə e, piyadan da yolda olduğu müddəti tapa bilərik. Eyni vaxtda hərəkət dediyi üçün deməli piyada da 2 saat yolda olub. Onlar arasında 44 kilometr ara məsafəsi yaranıbsa, piyadan sürətini tapa bilərik. Baxın, e, bax bu kətdən bu istiqamətdə velosipedçi hərəkətli olur və 36 kilometr məsafə var. Və eyni vaxtda kətdən də bu istiqamətdə piyada hərəkətli olur. Amma deyək ki, bax bunlar arasında məsafə 44 kilometrdir. Burdan, bax bu kənddən dayama məntəqəsindən, burdan velosipedsin yolu getdiyi yol deyək ki, bura qədər olsun. Bura qədər 36 kilometrdir. Amma bu lar arasında 44 kilometr məsafə yaranıbsa, deməli piyada da 8 kilometr yol gedib ki, bu lar arasında 44 kilometr məsafə yaranıb. Onda biz piyadanın sürətini tapa bilərik. Yəni piyadanın sürəti x vrusun getdiyi zaman müddəti 2 saat bərabərdir 44 - 6 dediyimiz kimi. Elə ir x = 2 = 8-ə, burdan da x-ı tapsaq piyadan sürətin. Elə 4 km/saat. Düzgün cavabımız 12-ci sualımız D variantı. 4 km/saat, yəni piyada 1 saatda 4 km yol gedir. Növbəti sualımız kənd ilə şəhər arasındakı məsafə 24 km-dir. Atlı bu məsafəni 4 saatda, velosipedçi 3 saatda gedir. Eyni vaxtda atlı kərpətdən Velosipedçi isə şəhərdən çıxaraq qarşı-qarşıya hərəkətə başladılar və görüşdikdən sonra onlar hərəkətlərini davam etdirdilər. 2 saat sonra onlar arasındakı məsafə neçə kilometr olar? Deməli, məsələnin şərtində deyir ki, kənd və şəhər arasında məsafə 24 kilometrdir. Sonra deyir ki, eyni vaxtda atlı kərdən, yəni bizim atlımız bax bu istiqamətdə kənddən şəhərə doğru Eyni vaxtda şəhərdən də velosipedçi kəndə doğru hərəkət edir və bir-birinə qarşı. Və deyir ki, atlı bu yolu, yəni 24 kilometr yolu 4 saatda gedir. Onda atlının sürəti 24 bölək 4 elə 6 kilometr bölək saat. Velosipedçi isə bu yolu 3 saatda gedir. Onda 24 kilometr bölək 3 saatda elə 8 kilometr bölək saat. Deməli atlının sürəti 6 kilometr bölək saatdır və velosipedçinin sürəti 8 kilometr bölək saatdır. İndi deyir ki, 2 saat sonra onlar arasında məsafə nə qədər olar? 2 saatda buların getdikləri yolu tapaq. Sürətlərin cəmliyirik, qarşı-qarşı sürətlə. 6 və 8. Toplayırıq, vururuq 2-yə. 2 saat yolda olublar. Elə 28 km. Şəhər ilə kənd arasında məsafə də 4 km-dirsə, bunlar bir-birinə qarşı hərəkət edəndə bular arasında məsafə 28 - 24. 4 km ara məsafəsi olar. Bizə də soruşulur ki, 2 saat ərzində onlar arasında məsafəni tapdıq 4 kilometr. Düzgün cavabımız C variantı. 14-cü sualımız: Vağzaldan eyni zamanda əks istiqamətlərə avtobus və milik maşını yola düşdü. Avtobus 2 saatda 110 kilometr yol getdi. Milik maşınının sürəti avtobusun sürətindən nələr 2 dəfə çox olarsa, neçə saat sonra onların arasında məsafə 495 kilometr olar? Bu bizim olsun vağzalımız, məntəqəmiz. Burdan Avtobus və minik maşını əks istiqamətlərdə hərəkətə başlayır. Avtobus deyir ki, 2 saatda 112 kilometr yol getdi. Sonra deyir ki, minik maşının sürəti avtobusun sürətindən 2 dəfə çoxdur. Biz əvvəlcə avtobusun sürətini tapaq. Avtobus 2 saatda 112 kilometr yol gedibsə, bunun sürəti nə qədər olar? 112 bölək 2, eləyər 56 kilometr bölək saat. Minik maşınının sürəti deyir avtobusun sürətindən 2 dəfə çoxdur. Minik maşının sürəti, e, deməli, olacaq 55 km/saat. 50 110 km/saat. Əks istiqamətdə hərəkətdə olurlar bunlar və onlar arasında məsafə deyir 495 kilometrdir. Qaydamıza görə onlar arasındakı məsafə 495-i bölməliyik onların e, sürətləri cəminə. Bunun sürəti tapdıq ki, minik maşının 110 km/saatdır, avtobusun sürətini də tapdıq 55 km/saat. 495-i bölüyü olan cəmənə, yəni 495 bölək 55 + 110. Elə 495 bölək 165. Bu deyir 3 saat. Deməli, bunlar 3 saat sonra görüşürlər. E, Üz istəyirəm 3 saat sonra onlar arasındakı məsafə 495 kilometr olar. Keçək 15-ci sualımıza. Aralarındakı məsafə 2 kilometr olan 2 məntəqədən eyni zamanda qarşı-qarşıya 2 maşın yola çıxdı və 20 saniyə sonra Onlar arasında məsafə 1300 metr oldu. Maşınlardan birinin sürəti 54 km/saat olarsa, digərinin sürətini tapın. İndi baxaq. A və B məntəqələri arasındakı məsafəni veribizə 2 km və bu məntəqələrdən qarşı-qarşıya eyni zamanda iki dənə maşın yola düşür. Birinin sürəti 54-dür. Digərinin sürətini verməyib bizə. Onu soruşur bizdən. Bunu da yazaq x. Bunun sürət vahidi kilometr bölək saatdır. Onda bunun da sürət vahidi kilometr bölək saatdır. İndi bura diqqətlə fikir verin. Görürsüz, e, bunlar arasındakı, məntəqələr arasındakı məsafə 2 kilometr, kilometrləndi. Onlar arasında qalan yol metrləndi. Getdikləri zaman müddəti isə saniyə iləndi. Deməli biz bunların hamısını e, gedilən yolu metrə çevirməliyik. Sonra buların sürətlərini də kilometr bölünsə saatda mət bölünsə saniyə ilə ifadə etməliyik ki, hamsa eyni kəmiyyət olsun və hesablamamız rahat olsun. 54 km/saatı biz əvvəlcə çevirək mət/saniyə. Çünki uzunluq vahidi kimi metrdir, zaman vahidimiz saniyədir. Ona görə kilometr bölünsə saatı mət bölünsə saniyəyə nə ifadə edəcək. 54 km/saati mət/saniyəyə nə ifadə etmək üçün baxın burada kilometr var. 1 kilometrimiz 1000 metrdir. Kilometrin əvəzinə yazırıq 1000 metr. 1 saatımız 3600 saniyədir. Onda saatın əvəzinə yazırıq 3600 saniyə. Sonra 54-ü vururuq 1000-ə, bölürük 3600-ə. Bu deyilir 15 metr/saniyə. Deməli bunun sürəti 15 metr/saniyədir. İndi bunun sürətini də biz metr/saniyə ilə tapacağıq cavabı da. Və sonra tapdığımız cavabı kilometr/saata çevirməliyik. Qaydiya görə qarşı-qarşı hərəkətdə sürətləri cəmləməliyik. Bax bu sürətlə bu sürətləri cəmləməliyik. Vurmalıyıq onların göyüşdüləri zam getdikləri zaman müddətinə və üzərinə gəlməyək, əgər ara məsafəsi varsa. Bizdə də ara məsafəsi 1300 metr. Yazaq. 54 km/saatın əvəzinə yazdıq 15 m/s, üzərinə gəlsin. Bunun sürəti olsun hələ ki x vurulsun 20 saniyə yolda olublar, üzərinə gəlsin ara məsafəsi 1300 bərabərdir 2 kilometrin əvəzinə yazırıq 2000 metr. İndi 15 üstə qələ x * 20 = 3000-dən 1300 çıxırıq 1300. Qalır 700. Buradan da x bərabər olacaq 20 metr bölək saniyə. Deməli B məntəqəsindən hərəkət edən maşının sürəti 20 metr bölək saniyədir. Amma bizdən cavabda kilometr bölək saatla istəyir. Ona görə metr bölək saniyəni kilometr bölək saata çevirməliyik. Burada isə tənasüblə istifadə edəcəyik. Bax bu maşının 1 saniyədə 20 metr yol gedir. Görək indi 1 saatda bu nə qədər yol gedir. Burdan 1 saatın əvəzinə tənasübdə 3600 saniyə, çünki burada 1 saniyədir, burada da olmalıdır saniyə. Onda x bərabər olacaq 3600 vurulsun 20. Eləyir 72000 metr, yəni 72 kilometr. Deməli B məntəqəsindən hərəkət edən maşın 1 saatda 72 kilometr yol gedir. O da sürət vahidi kimi ifadə etsək 72 kilometr bölək saat Düzgün cavabımız elədir 15-ci sual B variantı. 16-cı sualımız. Aralarındakı məsafə 10 kilometr olan iki məntəqədən eyni zamanda əks istiqamətdə iki maşın yola çıxdı və 3 saat sonra onlar arasındakı məsafə 340 kilometr oldu. Maşınlardan birinin sürəti 60 kilometr/saat olarsa, digər maşının sürətini tapın. İndi baxaq həllimizə. İki dənə məntəqədən e, eyni zamanda qarşı-qarşıya e, üzüsünlər, eyni zamanda əks istiqamətlərdə 2 dənə maşın yolda olub və məntəqələr arasında məsafə 10 kilometrdir. A məntəqəsi və B məntəqəsi. A məntəqəsindən hərəkət edən maşının sürətini biz bilmirik. Bunu x-dan yazaq. Digər məntəqədən hərəkət edən maşının sürəti isə 60 kilometr bölək saatdır. Bizən bunun sürətini soruşur və sonra deyir ki, 3 saat sonra Ə maşınlar arasında məsafə 340 km oldu. Əks istiqamətdə hərəkətdə qaydamıza görə hər bir maşının ə, getdiyi ümumi yolu toplamaq lazımdır və ə, bərabər olacaq onlar arasındakı məsafiyə. İndi bu maşın sürəti xdı 3 saatda gedib 3x kilometr, bunun sürəti 60-dır 3 saatda gedib 180 km. İndi bunların ə, getdikləri yollar cəmlidir. 3x ilə 180-dır. Bərabər olur. 340 - 10. Niyə 340 - 10? Bunlar arasında məsafə, maşınlar arasında məsafə 340 kilometrdir. Amma bu məntəqələr arasında məsafə də 10 kilometr olduğuna görə, ona görə 340-dan çıxırıq 10-u. Onda olacaq 3x + 180 = 330 kilometr. Buradan da e, x-i tapsaq 330-dan 180 çıxırıq, qalar 150, 150-ni də 3-ə bölərik, eləyər 50 kilometr/saat. Deməli, bu məntəqədən Ə e, A məntəqəsindən əks istiqamətdə hərəkət edən maşının sürəti olacaq 50 km/saat. Cavabımız elədir D variantı. 17-ci sualımız. İki məntəqədən eyni zamanda qarşı-qarşıya atlı və piyada yola düşdü. Görüşənə qədər atlı 24 km, piyada isə 12 km yol getdi. Piyadanın sürəti 4 km/saat olarsa, atlının sürətini tapın. Eee İki məntəqədən qarşı-qarşıya atlı və piyada hərəkətə başlayıb. E, bu istiqamətdə atlı hərəkət eləsin, bu istiqamətdə də deyək ki, piyada hərəkət eləsin. Bu da onların görüş məntəqəsidir. Atlı görüşənə qədər 24 kilometr yol gedib, piyada isə 12 kilometr. Piyadanın sürətini verib bizə. 4 kilometr bölək saatdır. Onda piyada görə neçə saat yolda olub? Əvvəlcə onu tapaq. 24 e 12 kilometri getdiyi yolu bölürük onun sürətinə. 4 kilometr bölək saatda. Deməli 3 saat yolda olub. Piyada ilə atlı eyni vaxtda hərəkətə başlayıblar. Piyada 3 saat yolda olubsa, deməli atlı da 3 saat yolda olub. Atlının getdiyi yol 24 kilometrdir. Onda onun sürətini tapa bilərik. 24 kilometri atlı 3 saatda gedibsə, sürəti olacaq 24 bölək 3. 8 kilometr bölək saat. Bizdən də soruşurdu ki, atlının sürəti nə qədərdir? Tapdıq. 8 kilometr bölək saat cavabımız. Növbəti sualımız aralarındakı məsafə 1 kilometr olan İki məntəqədən eyni anda qarşı-qarşıya iki maşın yola düşdü və 10 saniyə sonra onlar arasında 750 metr məsafə oldu. Maşınlardan birinin sürəti 36 km/saat olarsa, digərinin sürətini tapın. Baxaq. İki dənə maşın eyni anda bir-birinə qarşı hərəkət edib ular. Aralarındakı məsafə də məntəqələr arasında 1 kilometr idi və Bular 10 saniyədən sonra 750 metr ara məsafəsi yaranıb bunlar arasında. A məntəqəsində hərəkət edən maşının sürəti verilib bizə. 36 km/saat. Digər maşının sürətini bilmirik. Bunu da yazaq x ilə. Bunun sürəti olsun V1 deyək ki, bunun sürəti də olsun V2. Fikir verirsiz? Bax burada görüşmə, yəni hərəkətdə olma müddətləri, zaman vahidi kimi saniyədir. Burada ara məsafəsi metrləndir. Ona görə 1 kilometri metrə çeviririk, 1000 metr məntəqələrsındakı məsafəni. Buların sürət vahid dərini isə kilometr bölünsə saatdan metr bölünsə saniyəyə çeviririk. Çünki burada uzunluq vahidi kimi metrdir, zaman vahidi kimi saniyədir. 36 kilometr bölünsə saatı metr bölünsə saniyəyə necə ifadə edəcəyik? 36 kilometr bölünsə saatı metr bölünsə saniyəyə necə ifadə edəyəndə kilometrin əvəzinə yazırıq 1000 metr. Sa Saatın əvəzinə yazırıq. 1 saatımız bildik ki 3600 saniyədir. Onda buradan hesablasaq eləyəcək 10 metr bölək saniyə. Deməli bu maşının sürəti oldu 10 metr bölək saniyə. 36 kilometr bölək saatın əvəzinə yazdıq 10 metr bölək saniyə. Qarşı-qarşı hərəkətdə bunların sürətlərini topluyuruq. Vururuq onların hərəkətdə olduğu müddətə. Üzərinə gəllik ara məsafəsi varsa ara məsafəsi. Bizdə də ara məsafəsi 750 metrdir. Bərabərliyi ümumi yola. Bunun sürəti 10, bunun sürəti olsun x. 10 + x vurulsun 10 saniyəyə zaman müddəti üzərinə gələcək ar məsafəsi 750 bərabərdir 1 kilometr, yəni 1000 metr məntəqələr arasındakı məsafə. Burdan indi e, tənliyimizi sadələşdirib həll etsək 10 üstə qalsın x vurulsun 10. 1000-dən 750-ni çıxırıq, qalır 250. Burdan alınır 10 üstə qələ x bərabərdir 25-ə, x-ı da tapsaq eləyəcək 15 metr bölək saniyə. Amma bizdən cavab kimi kilometr bölək saatla istəyir. Bax bu e, hərəkətdə olan minik maşının sürəti Ona görə biz e, <coughs> tapmalıyıq bunun 1 e, saniyədə getdiyi yol verib 15 metr. 1 saatda getdiyi yolu tapmalıyıq. Yəni e, kilometr bölünsün saatla ifadə etməliyik. Tənəsəbimizi quraq. 1 saniyə bu 15 metr yol gedib. Bəs görək 1 saatda nə qədər yol gedəcək? Yəni 3600 saniyə. Tənəsəbi həll edək. X bərabərdir 15 vurulsun 3600 bölünsün 1-ə. Eləyir 54000 metr, yəni 54 kilometr. Deməli o mən tərəfdən e, digər istiqamətə hərəkət edən maşının sürəti 54 km/saat oldu. Yəni saatda 54 kilometrlə hərəkət edir. Düzgün cavabımız eləyir B variantı. 18-ci sualımız B variantı. Əziz müəllimlər, bununla da e, sürət məsələlərinin bir növü olan qarşı-qarşıya və əks istiqamətdə sürətin e, testlərinin izahına baxdıq. Növbəti video dərslərdə digər 9 məsələlərinin həllinə baxacağıq. Sağ olun, salamat qalın. Diqqətinizə görə minnətdaram.